Axşamınız xeyir olsun. Azad Azərbaycanın xəbərlər xidməti efirdə öz işini davam etdirir. Əvvəlcə qısaca başlıqlarla tanış olaq. Göyərçin saxlayan narkotik alıvericisi necə zərərsizləşdirildi? Uşaqdır, quşa baxır. Yaratdığı görüntüyə əsasən onun nə işlə məşğul olduğunu heç kim dəqiq bilməyib. Bir zolaqda iki fərqli istiqamət. Bura dağlar çəkilər, orada yazılır düzünə və sağa. Biz hansına inanaq? Sürücülər onları çaşbaş salan yol nişanına görə niyə cərimə olunmalıdır? Azərbaycanda bir yaşına dək uşaqların ölüm sayı niyə artıb? Yerli yersiz peyvənddən imtina edilməsi. Uşaq ölümünün artmasında başqa hansı səbəblər var? Formula 1 Azərbaycan Qran Prisinə görə bəzi əsas yollar bağlanacaq. Neftçilər prospektindən Port Baku Mall, Crescent Mall və eyni zamanda Bakı Dəniz Limanı istiqamətində. Yalnız müəyyən saatlarda nəqliyyatın hərəkətinə icazə veriləcək. İndi isə daha ətraflı sentyabrın 1-də baş tutan növbədən kənar parlament seçkiləri ilə bağlı Mərkəzi Seçki Komissiyasına bugündən sonra daxil olan müraciətlərə baxılmayacaq. Bu barədə Mərkəzi Seçki Komissiyasının sədri Məzahir Pənahov MSK-nın iclasında məlumat verib. Məzahir Pənahov qeyd edib ki, müraciətlərə baxılması üçün müddət bugün başa çatır. İclas əsnasında həmçinin növbədən kənar parlament seçkiləri ilə bağlı MSK-ya daxil olan 2 müraciətə baxılıb. Müzakirələrdən sonra müraciətlər baxılması üçün müvafiq dairə seçki komissiyalarına göndərilib. Ermənistan Silahlı Qüvvələrinin bölmələri Basar-Keçər rayonunun yuxarı Zağalı yaşayış məntəqəsi istiqamətindəki mövqelərindən ordumuzun Kəlbəcər rayonunun Zivel yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərini atıcı silahlardan atəşə tutub. Müdafiə Nazirliyindən bildirilib ki, qeyd olunan istiqamətdə adekvat cavab tədbirləri görülüb. Ermənistan-Azərbaycan sərhədində fəaliyyət göstərən Avropa İttifaqı missiyası monitoring adı altında Rusiya, Azərbaycan və İrana qarşı mübarizə aparmaq üçün kəşfiyyat məlumatları toplayır. Bunu Rusiyanın İravandakı səfri Sergey Kapurkin, müttəfiqlər, kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı ictimai siyasi nəşrinin müsahibəsində deyib. Onun sözlərinə görə, Cənubi Qafqazın taleyini yalnız region ölkələri və qonşu tərəfdaş dövlətlər müəyyən etməlidir. Kənardan heç kim bizim ümumi evimizə sülh və firavanlıq gətirməyəcək. Ermənistan hökuməti Azərbaycanla sərhədin delimitasiyası üzrə komissiyalar haqqında əsasnamənin ratifikasiyasını təsdiqləyib. Ermənistan hökuməti sərhədin delimitasiyası məqsədi ilə yaradılan birgə komissiyaların fəaliyyətini təsdiq etmək qərarına gəlib və sənədi Konstitusiya Məhkəməsinə göndərib. Qərar layihəsində qeyd olunur ki, qaydalarda delimitasiya işlərinin təşkili və müvafiq sənədlərin qəbulu, dövlət sərhədinin kəsişməsinin protokol təsvirinin hazırlanması, müvafiq miqyaslı delimitasiya xəritəsinin tərtib edilməsi ekspert qruplarının işi nəzərdə tutulur. Azərbaycanın Qarabağ bölgəsinin və digər suveren ərazilərinin Ermənistanın hərbi təcavüzü nəticəsində işğaldan sonra yaradılmış separatçı rəhbərlərinin barəsində olan cinayət işlərinin istintaqı başa çatıb. Bunu Rusiyada Şərq İqtisadi Forumunda iştirak edən Baş Prokuror Kamran Əliyev Nusruya müsahibəsində deyib, Baş Prokuror separatçılarla bağlı cinayət işi materiallarının baxılması üçün yaxın vaxtlarda məhkəməyə göndəriləcəyini bildirib. Qeyd edək ki, bir müddət öncə Azərbaycanın hüquq mühafizə orqanları Qarabağda dırnaqarası vəzifələr daşıyan Arkadi Kukasyanı, Baku Sakiyanı, Arayk Arutyunyanı, David Babayanı, David İşxanyanı, Leova Manatsakanyanı, David Manukyanı və Ruben Vardanyanı həbs edərək Bakıya gətirib. 44 günlük vətən müharibəsindən sonra Azərbaycan İravanla yekun sülhə nail olunması. Qarabağda yaşayan əhalinin reinteqrasiyası üçün çoxsaylı təşəbbüslərlə çıxış etdi. Bəs Bakının bu səyləri qarşılığında İravandan nə gördük? Şərti sərhəddə ardı arası kəsilməyən təxribatlar, Qarabağda yaşayan erməni əsirli şəxslərin geoblokadada olması, humanitar fəlakətlə üzləşməsi kimi şoular, mina terroru, sülh danışıqları ətrafında imitasiya oyunları və digərləri. Bütün bunlara isə rəsmi Bakının səssiz qalması təbii ki, mümkün deyildi. Xarici ekspertlər deyir ki, lokal xarakterli antiterror tədbirlərini həyata keçirib öz torpaqlarında separatizmin kökünü kəsməklə rəsmi Bakı lazım olan addım attı. 10 noyabr üç tərəfli bəyanatın şərtlərinə zidd olaraq Qarabağda erməni silahlı qüvvələrinin mövcudluğunu davam etdirməsi Bakı üçün əsla qəbul edilən hal deyildi. Azərbaycan 2-ci Qarabağ müharibəsindən sonra qalib ölkə olmasına baxmayaraq ilk olaraq sülh təşəbbüsü ilə çıxış etdi.
Lakin danışıqlar ətrafında manipulyasiya edən və qeyri-müəyyən mövqe tutan Ermənistanın seçdiyi yol Qarabağdakı cinayətkar rejimi dəstəkləmək oldu. 2023-cü ilin sentyabrın 3-də Ermənistanın baş naziri Nikol Paşinyanın keçmiş qondarma rejimin dırnaqarası il dönümü ilə bağlı təbrik məktubu göndərməsi də bunun açıq-aşkar sübutu oldu. Bununla yanaşı yeni hərbi obyektlərin yaradılması, mühəndis qurğularının inşası Ermənistandan Qarabağdakı separatçılara silah-sursat daşınması istiqamətində fəaliyyətlər həyata keçirildi. Beləliklə, Azərbaycana lokal xarakterli antiterror tədbirlərini keçirməkdən başqa yol qalmırdı. Azərbaycanımız terörə qarşı çox ciddi bir mücadilə verdi. 24 saatlik bir mücadilə idi, amma 200-ə yaxın şehit verdik biz orada. Kasım 2020-də yapılan üçlü anlaşmaya rağmen Ermeniler teröristleri özellikle Karabağ topraklarında konuşlandırdılar. Mayın faaliyetleri yaptırdılar. Sivillere dönük eylemler içerisinde oldular. Bunları yok edebilmek için, Karabağ topraklarını yaşanabilir, pirupak hale getirebilmek için Azerbaycanımızın bunu yapması lazım. Ermənilərin hər dəfə həyata keçirdiyi siyasi təxribatlar antiterror tədbirlərinin başlamasını zəruri etdi. Hadisələrin gedişatı göstərdi ki, ermənilər sülh yolu ilə məsələnin həllində maraqlı deyil. Nəticədə Azərbaycan antiterror tədbirləri həyata keçirməli oldu. 23 saat davam edən möhtəşəm antiterror tədbirləri göstərdi ki, Azərbaycan ordusu Ermənistan ordusundan dəfələrlə güclüdür. Əldə olunan qalibiyyət Prezident İlham Əliyevin strateji baxışının nəticəsi idi. Azərbaycan qalib ölkə olduğunu sübut etdi. Antiterror tədbirlərindən sonra ölkəmizin suverenliyi tam şəkildə bərpa olundu. Ermənistan və onun havadarlarının Azərbaycan ərazisində saxlamağa çalışdığı separatizmin kökü bir dəfəlik kəsildi. Antiterror tədbirləri regionda sabitliyin və davamlı sülhün formalaşması istiqamətində mühüm addım oldu. Antiterroristika operasiya Azərbaycana. Azərbaycan antiterror tədbirlərindən sonra işğaldan azad edilən əraziləri daha effektiv inkişaf etdirməyə başladı. Keçmiş məcburi köçkünlərin doğma torpaqlarına qayıdışı istiqamətində heç bir maniye, təhlükə yoxdur. İşğaldan azad edilən ərazilər bundan sonra daha da inkişaf edəcək. Azərbaycan bütün dünyaya qalib ölkə olduğunu sübut etdi. Hər kəs Prezident İlham Əliyevin necə müdrik siyasət apardığının şahidi oldu. Azərbaycandan nümunə götürmək lazımdır. Beləliklə, Azərbaycan müstəqilliyinin ilk illərindən ərazilərinin 20%-ni itirən dövlətdən işğala son qoyaraq Cənubi Qafqaz regionuna sülh gətirən ölkəyə çevrilib. Ərazi bütövlüyü və suverenliyini bərpa etməklə Azərbaycan bir çox ölkələrin edə bilmədiyini etdi. Cənubi Qafqazın geosiyasi landşaftını dəyişdirə bildi. Bugün Azərbaycan regionun tarixini yenidən yazır, həm də heç vaxt pozulmayacaq əbədi izlərlə. Məleyin Qlablı, Ülker Əliyeva, ATV Xəbər. Bugün daha 30 ailə doğma yurda Şuşaya yola düşdü. Keçmiş məcburi köçkünlərdən ibarət 102 nəfər dədə-baba torpaqlarında məskunlaşacaqlar. Keçmiş məcburi köçkünlərin sevincini ATV Xəbərdə birlikdə bölüşüb. Bundan gözəl gün, bundan əziz günə ola bilər insana. Həsrətlə yaşayandan sonra qayıtmaq ətəfə bir çətin gəlir. Sözlə tapıb demək olmur, amma həyat talib bunu qisməti gətirib çıxardıb bizi. Gələnlərdən tək qayıdıram. Heç biri yoxdur. Mən Şuşadan çıxadım, mənim 13 yaşım, 14 yaşım var idi. İndi mən 47-48 yaşımda gedirəm. Çox xoşbəxtəm ki, mən o ata-baba yurduma qayıdıram. Gedək, bax, hər bir şəraiti yaradaq da, yəni, həmənki kimi Şuşa olsun, canlansın, həyat olsun. O da bizdən asılıdır. Respublikanın müxtəlif ərazilərində yataqxana, sanatoriya, pioner düşərgəsi, yarımçıq tikillər və inzibati binalarda müvəqqəti məskunlaşmış ailələrdən ibarət Şuşa sakinləri Qaradağ rayonundan öz doğma yurtlarına yola salındı. Bu mərhələdə Şuşa şəhərinə 30 ailədən ibarət 102 nəfər qayıtdı. Şəhid Beytinat Həsənov Nurlan atasıyam, vətən müharibəsi şəhid idi. Bu da Şuşadan çıxanda 6 aylığında gəlibdi, indi 29 yaşında şəhid oldu. Elə o da Şuşa arzusu ilə, Şuşa deyə-deyə zəfər yoluna çıxdı. Ancaq arzusu idi ki, Şuşanı görsün, görə bilmədi, qismət olmadı. Özü olmasa da, övladları gedib orada yaşayacaq. Anamı yola salmaya gəlmişik, şükür bugünə, çox sevinçliyik. Təəssüflənirəm ki, atamsız gedirik. Qeyd edək ki, indiyədək Şuşa şəhərində 177 ailənin, yəni 672 nəfərin daimi məskunlaşması təmin edilib. Turanə Tağızadə, Sənan Kərimli, ATV Xəbər.
ATV xəbərə baxırsınız. Prezident İlham Əliyevin İtaliyaya işgüzar səfəri çərçivəsində bu ölkənin prezidenti Sergio Mattarella ilə birgə işçi naharı olub. Sonra son 4 ildə İtaliyaya 3 dəfə səfər etdiyini deyən prezident İlham Əliyev İtaliya-Azərbaycan əlaqələrinin özündə çox şaxəli əməkdaşlığı ehtiva etdiyini vurğulayıb. İtaliya prezidenti də iki ölkə arasındakı münasibətlərin yüksək səviyyədə olduğunu qeyd edib. Romanın Quirinale sarayında prezident İlham Əliyevin şərəfinə fəxri qaravul dəstəsi düzülüb. İtaliya prezidenti Sergio Mattarella dövlət başçısını qarşılayıb. Azərbaycan nümayəndə heyəti İtaliya prezidentinə, İtaliya nümayəndə heyəti isə Azərbaycan prezidentinə təqdim edilib. Azərbaycanla İtaliya arasında münasibətlər strateji tərəfdaşlıq xarakteri daşıyır. Ölkəmizin İtaliyanın yaxın tərəfdaşı olduğunu deyən İtaliya prezidenti Sergio Mattarella 2020-ci ildə prezident İlham Əliyevin İtaliyaya dövlət səfəri zamanı imzalanmış strateji tərəfdaşlığa dair birgə bəyannamənin önəmini vurğulayıb. İtaliya-Azərbaycan əlaqələrinin özündə çox şaxəli əməkdaşlığı ehtiva etdiyini deyən prezident İlham Əliyev, İtaliyanın Avropada Azərbaycanın əsas ticarət tərəfdaşı olduğunu bildirib. Bugün TAP layihəsinin həm İtaliyanın, həm də Avropa İttifaqının enerji təhlükəsizliyində oynadığı mühüm rola toxunub və hazırda bu layihənin Avropanın 10 ölkəsinin enerji təchizatındakı vacib rolunu qeyd edib. İtaliya prezidenti COP29-un çox əhəmiyyətli tədbir olduğunu deyərək, ölkəsinin COP29-da yüksək səviyyəli nümayəndə heyəti ilə təmsil olunacağını bildirib. Ölkəsinin Azərbaycanın Avropa İttifaqı ilə əlaqələrinin genişlənməsinə və inkişafına daim dəstək göstərdiyini deyərək, İtaliyanın regionda sülh gündəliyini dəstəklədiyini qeyd edib. Regionda sülh gündəliyinə toxunan prezident İlham Əliyev, Ermənistanın Azərbaycan arasında sülh müqaviləsinin imzalanması təşəbbüsünün bu müqavilənin əsasını təşkil edən prinsiplərin eyni zamanda Cənubi Qafqazda regional əməkdaşlıq layihələrinin təşəbbüskarının da məhz Azərbaycan olduğunu vurğulayıb. Buna baxmayaraq, Ermənistanın konstitusiyasında Azərbaycana qarşı ərazi iddialarının hələ də mövcud olduğunu qeyd edərək, Ermənistanda müvafiq konstitusiya dəyişdirilməsi prosesi vasitəsilə bunun aradan qaldırılmasının önəmini vurğulayıb və bildirib ki, bundan sonra iki ölkə arasında sülh müqaviləsinin imzalanması üçün yaxşı zəmin yaranacaq. Görüşdə çoxsaylı İtaliya şirkətlərinin Azərbaycanda fəaliyyəti, xüsusilə Qarabağda bir sıra sahələrdə, o cümlədən bərpa, quruculuq işlərində, muzeylərin tikilməsində və digər müxtəlif layihələrin icrasında iştirak etdikləri vurğulanıb. Sonda prezident İlham Əliyev İtaliya prezidentini Azərbaycana dövlət səfərinə dəvət edib. Sergio Mattarella dəvəti məmnunluqla qəbul edib. Daha sonra prezident İlham Əliyev İtaliya Respublikası Nazirlər Şurasının sədri Giorgia Meloni ilə görüşü olub. Azərbaycan prezidenti İlham Əliyev və İtaliya Nazirlər Şurasının sədri Giorgia Meloni fəxri qaravul dəstəsinin qarşısından keçiblər. İtaliyanın nümayəndə heyətinin üzvləri Azərbaycan prezidenti İlham Əliyevə, Azərbaycan nümayəndə heyətinin üzvləri isə İtaliya Nazirlər Şurasının sədri Giorgia Meloniyə təqdim olunub. Sonra dövlət başçısı İlham Əliyev və İtaliya Nazirlər Şurasının sədri Giorgia Meloni birgə foto çəkdiriblər. Romada Azərbaycanla İtaliya arasında imzalanmış sənədlərin prezident İlham Əliyevin və İtaliya Respublikası Nazirlər Şurasının sədri Giorgia Meloninin iştirakı ilə mübadiləsi mərasimi olub. Prezident İlham Əliyev Romada İtaliyanın Eni SPA şirkətinin baş icraçı direktoru Claudio Descalzi ilə də görüşüb. Görüşdə Socarla Eni SPA şirkəti arasında imzalanacaq sənədlərin əhəmiyyətinə toxunulub. Neft, qaz, bərpa olunan enerji və iqtisadiyyatın müxtəlif sahələrində yeni texnologiyaların tətbiqi istiqamətində əməkdaşlığın genişləndirilməsi və şaxələndirilməsi ilə bağlı fikir mübadiləsi aparılıb. Qeyd olunub ki, sənədlərin imzalanmasından sonra eyni SPA şirkəti daha qısa müddət ərzində konkret nəticələrin əldə edilməsi üçün işçi plan və strategiya hazırlayacaq.
İtaliyanın əsas mətbu orqanlarından biri olan Formici qəzetində Azərbaycan-İtaliya münasibətlərindən bəhs edən geniş məqalə yayımlanıb. Yazıda iki strateji tərəfdaş ölkənin güclü ticarət əlaqələrinə malik olduğu bildirilir. Yeni geosiyasi çağırışlar fonunda münasibətlərin xüsusi çəkisinin gücləndirilməsinin əhəmiyyəti vurğulanır. Diqqətə çatdırılır ki, Asiya ilə Avropanın kəsişdiyi məkanda yerləşən Azərbaycan müxtəlifliyi təbliğ edir. Fərqli mədəniyyətlərin və sivilizasiyaların dəyərlərini mənimsəyir. Bu amillər ona əsl körpü rolunu oynamağa imkan verir. Materialda vurğulanır ki, arasında möhkəm ticarət əlaqələri yeni geosiyasi çağırışlar fonunda bu regionda potensial təsirin xüsusi çəkisi ilə güclənir. Məqalədə həmçinin ölkəmizin noyabrda COP29-a ev sahibliyi edəcəyi vurğulanır. İtaliyanın bu beynəlxalq tədbirə xüsusi töhfə verəcəyi bildirilir. Qeyd olunur ki, Azərbaycanla İtaliya arasında münasibətlər bir çox sahələrdə inkişaf edir. Onların arasında müdafiə, enerji, təhsil, humanitar, mədəniyyət sahələri xüsusi yer tutur. Ötən gün axşam saatlarında paytaxt ərazisində silahlı insident baş verib, polisə müqavimət göstərən şəxs zərərsləşdirilib. Həmin şəxs Səndimə evində narkotron təşkil edib, amma evində göyərçin saxlamaqla elə görüntü yaradıb ki, heç kim onun nə işlə məşğul olduğunu bilməyib. Daha ətraflı sujetdə. Silahlı insident paytaxtın Sabunçu rayonu Bakıxanov qəsəbəsində qeydə alınıb. Əməliyyat zamanı narkotik vasitələrin dövriyyəsi ilə məşğul olan şəxs polisə silahlı müqavimət göstərib. Ötən gün axşam saatlarında paytaxtın Sabunçu rayonunda silahlı insident hadisəsi baş verib. Hadisə gördüyünüz bu fərdi yaşayış evində baş verib. Polis əməkdaşlarına məlumat daxil olub ki, evdə yaşayan şəxs evində narkopriton təşkil edib və polis əməkdaşlarının peşəkarlıqla keçirdiyi əməliyyat nəticəsində həmin şəxs zərərsizləşdirilib. Müəyyən edilib ki, narkopriton təşkil edən Akif Məmmədovdur. Hadisə yerindən 2 kilogram müxtəlif növlü narkotik vasitə və Makarov markalı tapanca aşkar olunaraq götürülür. Narkotik vasitələrin dövriyyəsi ilə məşğul olunmuş Akif Məmmədovun elə həyətyanı ərazisində gəzdikdə narkotik vasitələrin istifadəsi üçün nəzdə tutulan şpirislərə çox rahatlıqla rast gəlmək mümkündür. Qonşulardan aldığımız məlumata görə o, evində göyərçin saxlamaqla məşğul olub. Yaratdığı görüntüyə əsasən, onun nə işlə məşğul olduğunu heç kim dəqiq bilməyib. Quş saxlayırdı, quşa baxırdı. Quşları var idi. Burada öz evi idi, yoxsa kiraya qalırdı? Yox. Burada, o qabaq o həyətdə yaşayıb, evlərini satıb anası, çıxıblar buradan. Amma o gedməyib, gəlib burada babunan, kibzəldi. Orada qalırdı. Biz ancaq onu bilirik ki, burada quş saxlayırıbsa. Məhəllə cəmaatı kimi mənim quşbazlığı görmüş. Harada qaldığını belə bilmirəm. Bilirəm ki, orada quşbazlıq edirdi. Faktla bağlı araşdırmalar davam etdirilir. Əkbər Əlizadə, Pərviz Əliyev, Sərdar Əliskəndərli, ATV Xəbər. Şamaxıda iki qardaş qonşuları tərəfindən bıçaqlanıb, Fərhad Əhmədov qonşusu Laçın və Əli Səfa Məmmədovlara çoxsaylı bıçaq xəsarətləri yetirib. Hadisəyə səbəb Məmmədov qardaşlarının həyətindən gələn kəskin peyin qoxusu olub, tərəflər bununla bağlı mütəmadi olaraq mübahisə ediblər. Əməliyyat törətmədə şübhəli bilinən Fərhad Əhmədov artıq saxlanılıb. Samuxda isə iki nəfərin mübahisəsi qanla bitib, Sərxan Quliyev həmkəndlisi Samir Xəlilova bıçaqla bir neçə dəfə xəsarət yetirib, Sərxan Quliyev saxlanılıb, faktlarla bağlı cinayət işi açılıb. Zərdabda 19 yaşlı qız rayon mərkəzi xəstəxanasında cərrahiyyə əməliyyatından sonra vəfat edib. Belə ki, Zərdabın Qoruqbağı kənd sakini Aytən Ramil qızı Qarayeva dünən axşam saatlarında özünü narahat hiss edib və o, Zərdab rayon mərkəzi xəstəxanasına aparılıb. Təbibin məlumatına əsasən sentyabrın 4-ü saat 17 radələrində xəstəxanaya müraciət edən Aytən Qarayeva diaqnostik və laborator müayinələrdən sonra kör bağırsaqdan əməliyyat olunub, daha sonra xəstə qənaətbəxş vəziyyətdə cərrahiyyə şöbəsinə köçürülüb. Bu zaman onun hemodinamik göstəriciləri norma daxilində olub. Bugün səhər saat 7-də xəstənin vəziyyəti anidən ağırlaşıb və o dərhal reanimasiya şöbəsinə yerləşdirilib. Aparılan bütün reanimasyon tədbirlərə və həkimlərin səylərinə baxmayaraq, onun həyatını xilas etmək mümkün olmayıb. Ölümün dəqiq səbəbləri ekspertizadan sonra məlum olacaq. Yuxarı Qarabağ kanalının Bərdə rayonu Cəyirli kəndi ərazisinə keçən hissəsində bir nəfər batıb. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin dalğıc axtarış qrupunun qüvvələri cəlb olunub. Kanalda batdığı ehtimal olunan 31 yaşlı Kənan İlyas oğlu Əhmədlinin axtarışlarına başlanılıb.
Şəkidə keçirilən əməliyyat tədbirinin nəticəsində qədim tarixə malik sikkələri satmaq istəyən Bəhram Abdurrəhmanov saxlanılıb. Ondan 73 ədəd sikkə götürülərək ekspertizalara təqdim olunub. Ekspertizaların da rəylərinə əsasən həmin predmetlərin 7-ci əsrdə pul vahidi kimi istifadə olunan və Azərbaycanın qədim milli tarixi irsiyasına aid olan gümüş sikkələr olduğu müəyyən olunub. Götürülən sikkələr Şəki Tarix Diyarşünaslıq Muzeyinə təhvil verilib. Səhər saatlarında Balakənin Şərif kənd orta məktəbinin həyətindəki anbarda yanğın baş verib. Anbarda olan 15 parta, 2 lövhə, 2 şkaf və 1 quru ot kütləsi tamamilə yanıb. Əraziyə cəlb olunan yanğın söndürənlər alovun genişlənməsinin qarşısını alıblar. Yanğının səbəbləri araşdırılır. Biləsuvarda səhər saatlarında 4.5 maqnitudalı zəlzələ qeydə alınıb. Seismoloji xidmət mərkəzindən verilən məlumata görə yerli vaxtla saat 10.45-də qeydə alınan zəlzələ 54 km dərinlikdə olub. Fövqəladə Hallar Nazirliyinin məlumatına əsasən zəlzələ nəticəsində hər hansı dağıntı və ya insan xəsarəti barədə məlumat daxil olmayıb. Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətindən isə bildirilib ki, zəlzələyə görə cənub zonasında müvafiq infrastruktur obyektlərinə texniki baxışın keçirilməsinə başlanılıb. Süni mühəndis qurğularının, körpülərin, keçidlərin, tunellərin vəziyyəti yoxlanılır. Buna görə də qatarların hərəkət sürəti aşağı salınıb. Üç görürdüm əlimdə, gördüm ayağımın altı dəbərdir. Baxdım, gördüm üç sürü dəbərdir. Çəkdi də belə, bir dəqiqə belə. Gördüm zəlzələdir də bu. Qorxdum, çox qorxdum. Qaçdım sırası qapının ağzına. Oturmuşduq, burada çay içirdik. Birdən gördü ki, mis silkələndi. Elə bildi ki, yoldur da, maşın keçir, yağın ki. Sonra gördü ki, yox, maşın deyil, zəlzələdir. Qısa müddətdə oldu, şükürlərə fəlakət yoxdur, salamatçılıqdır. Yasamal rayonu Füzuli küçəsində əvvəlcədən mövcud olan və yeni yolun fərqli təşkilindən sonra silinməyən yol nişanı sürücüləri çaşbaş salır. Digər bir məsələ isə Ağa Nemətulla küçəsində bir müddət əvvəl ləğv edildiyi deyilən dairə problemidir. Gün ərzində minlərlə insanın cərmələnməsinə səbəb olan problem niyə aradan qaldırılmır? Əməkdaşımız İsmail Əmirli söz gedən ərazidə olub məsələni elə yerində araşdırıb. Bura Yasamal rayonu, Füzuli küçəsi, Heydər Əliyev sarayının yaxınlığıdır. Bir müddət əvvəl ərazidə yol hərəkəti yenidən təşkil edildi. Lakin təəssüflər olsun ki, köhnə nişanlar silinmədi. Belə ki, birinci zolaqla düzünə hərəkət etmək istəyən sürücü hərəkətin yalnız sola mümkün olduğunu görüb sağ zolağa keçir. Lakin bir qədər irəlilədikdən sonra hərəkətin həm də düzünə olduğunu görür. Bu da təbii olaraq onları çaşdırır. Gəlsən görürsən ki, düz deyil cazalar, çaşdırır. Bilməyənlər çaşır da, çalışır ki, sağa çıxır. Ona görə probka yaradır. Məsələ ilə bağlı Yerüstü Nəqliyyat Agentliyindən bildirildi ki, əraziyə baş keçirilib, çalışmazlıq yaxın günlərdə aradan qaldırılacaq. Babı düşdü. Babı da düşdü. Ay, dönmə, düşsün. Çəkir, çəkir yuxarıdan, oradan çəkirsin. Gördüyünüz bu insanlar hər hansısa bir dövlət qurumunun əməkdaşları deyil, sadəcə ərazini yaxşı tanıdıqları üçün digər sürücülərin cərimə olunmasını istəmirlər. Amma bu insanlar bütün günü könüllü olaraq canlı yol nişanı rolu oynaya bilməzlər. Bu səbəbdən kifayət qədər cərimə olunan sürücülər də var. Təxminən bir saata yaxındır ki, ərazidəyik və bizim hesablamalarımıza görə təqribən 100-ə yaxın avtomobil artıq təhlükəsiz şəhər kameraları vasitəsilə cərimələnib. Bəli, bura Nərimanov rayonu Ağa Nemətulla küçəsidir. Bir müddət əvvələ qədər ərazidə dairə mövcud idi və vətəndaşlar rahat şəkildə dairədən istifadə edərək Nərimanov metrosu istiqamətinə gedirdilər. Bu yaxınlarda isə əraziyə geri dönməni qadağan edən nişan quraşdırıldı. Buna əhəmiyyət verməyən sürücülər əvvəlki qaydada geri dönürlər, nəticə itibari ilə isə cərmələnmiş olurlar. Üstəlik, nişan əlverişsiz yerdə qoyulduğundan onun kənardan görünməsi də müşkül məsələdir. Bundan əlavə, yerdə yeni nişanlanma xətləri də yoxdur. Əvvəlki dairənin izi isə yerdə qaldığından sürücülər elə köhnə qayda ilə hərəkət edirlər. Əvvəldən həmişə dönmüşsünüz burdan? Əlbəttə. Amma sağda nişan var ki, dönmək olmaz. Fikir vermədiniz ona deyəsiniz. Vermədim. Deyiddən arxadan çıxanda 40 xət var idi. Dönə bilirdim sola. Onu yığışdırdılar, keçdilər bura kruqdan dönüb qaytarmağa. Bir buradan da dönüb qayıdıram, bir ildir bu quruq var. İndi isə mənə cərimə gəlib, baxın.
40 manat. Ben buradan Nermanova necə gedim? Kurgu geldi de sildir bir gül varı. Görkür. Millet saat adandı bura. Öyleşti bura. Şimdi bura cərmə koyublar. Yerüstü Nəqliyyat Agentliyindən bildirildi ki, Ağa Nemətullah küçəsində yol kəsişməsində vaxtilə qustar üsullu asfalta çəkilən dairə cizgisi tərəfimizdən təşkil edilməyib. Uyğunsuzluq aradan qaldırılıb və həmin yol kəsişməsində hərəkətin təşkili məqsədi ilə müvafiq yol nişanları qoyulub və nişanlanma xətləri çəkilib. Sürücülər də hərəkətdə olarkən ərazidə quraşdırılan yol nişanlarının tələblərini rəhbər tutmalıdırlar. Lakin çəkiliş zamanı ərazidə nə piyada, nə də digər xətlənmə nişanlarına rast gəlmədik. İsmail Əmrli, Rail Bəlzadə, ATV Xəbər. Nizami rayonunun Naxçıvanski 38 ünvanında yaşayan sakinlər binanın zirzəmisinə dolan sudan şikayətçidir. Bu səbəbdən həm binada nəmişlik yaranır, həm də yay-qış burada acıqana dəksi olmur. Problemin həlli ilə bağlı aidiyyatı qurumlar nə düşünür? Əməkdaşlarımız ərazidə olub sakinləri dinləyiblər. İzləyək. Naxçıvanski 38 ünvanında yaşayan sakinlər artıq illərdir eyni problemdən əziyyət çəkir. Deyirlər, nə qış bilirik, nə də yay. İlin bütün fəsillərində ağcaqanadlar evimizin arzuolunmaz qonağıdır. Su ilə dolu zirzəmlər isə onların qalacaq yeridir. Dərdimizi dediyimiz ünvanlara onun həlli yolunu da göstəririk. İstismar müddəti bitmiş kanalizasiya borularını kompleks şəkildə yeniləyin. Yəni, mərkəzi xətt dəyişdirilsin. Amma kimdir bizi dinləyən? Azərbaycanın qarşısını almaqdan ötürü. Bunu əlimizdə aparırıq ki, liftə girəndə heç olmasa xəstəri keçməsin də bizə. Gəlirlər nəsə yüngül var, nəsə suna pompa ilə çıxardırlar. Gedəndən sonra yenə su dolur. Onun qarşısını almaq lazım. Ağcaqanaddan evdə oturmaq olmur. İfunəti ilə, valla evə bir qonaq gələndə də adam xəcələ çəkir. Bu nədir, bu nə yaşayışdır? Xətlər dəyişilsə daha iyi. Əlbəttə ki, yaxşı olar. Yəni ki, gücü çatmır köhnə turbalardır, gücü çatmır. Abratka verir, vurur, dağdır, zirzəmlər dolur. Kondensasiya turbalardır. Açılır, axır altına və salam iyi dolur ora, iyi də basır. Biz düşüb baxa bilmirik yaxın ora. Bir balaca problemi aradan qaldırırlar, biraz suyu çəkirlər. İndi biraz paz vururlar ora, nəyini tuturlar. Vəssalam. Sakinlərlə bərabər biz də problemlə bağlı Nizami rayon su kanal idarəsini məlumatlandırdıq. İdarənin əməkdaşları ünvana gəldilər və zirzəmiyə baxış keçirildi. Qeyd etdilər ki, bu ünvanda abad həyət salınarkən xətlər plastik borularla əvəzlənib. Mütəmadi olaraq ünvandan daxil olan şikayətlər əsasında zirzəmiyə dolan su çəkilir və proses yenə də icra olunacaq. Naxçıvanski 38-2 seksiyada suyun çəkilməsi üçün nasos quraşdırıldı. Mərkəzi xəttin dəyişdirilməsi isə kompleks tədbirlər tələb edir. Eyni zamanda qeyd edildi ki, nəmişliyin yaranmasına səbəb zirzəmilərdə havalandırma sisteminin sayının az olmasıdır. Bu problemlə bağlı tədbir görüləcək. Yaxın günlərdə zirzəmilərdə ehtiyac olduğu qədər havalandırma sistemləri açılacaq. Əhməd Məmmədov, Samir Gülməmmədov, ATV Xəbər. Ötən il ölkədə həyatını itirən 1 yaşına dək uşaqların sayında rekord qeyd alınıb. Dövlət Statistika Komitəsinin məlumatına görə 2023-cü ildə 1 yaşına dək ölən uşaqların sayı 2039 nəfər təşkil edib ki, bu da son 25 ilin ən yüksək göstəricisi hesab olunur. Bəs 1 yaşına dək uşaqlarda ölüm hallarının artmasına səbəb nədir? Süjeti izləyək. Ötən il 1146-sı oğlan, 893 nəfəri qız olmaqla ümumilikdə 2039 1 yaşına dək uşaq həyatını itirib. Bu isə 2022-ci ilə müqayisədə 2 dəfədən çox artım deməkdir. Körpələrdən əksəriyyəti, yəni 1287 nəfəri perinatal dövrdə meydana çıxan hallardan, 187-si tənəffüs sistemi xəstəliklərindən, 136-sı anadan gəlmə anomaliyalardan, 47-si infeksion və parazitar xəstəliklərdən, 88-i sinir sistemi xəstəliklərindən, 18-i həzm sistemi xəstəliklərindən, 17-si travma, zəhərlənmələr və xarici səbəblərin təsirinin nəticələrindən, 259-u isə digər səbəblərdən həyatını itirib. 1 yaşa dək uşaqları bu kimi müxtəlif xəstəliklərdən necə qoruyaq və bu uşaqlar nəyə görə bu xəstəliklərə yoluxurlar? Peyvəndlə qarşısı alınan digər xəstəliklərin də peyvəndlənməmiş uşaqlarda ölmə səbəb olma ehtimalı çox idi. Uşağın xəstəliyə ağırlaşmamış müraciət edilməli, həkimə müraciətləri gecikdirməməli və uşaqları travmalardan qorumalı və qadağan olunduğu şəkildə qohum evliliklərin qarşısına keçirməli və eyni zamanda ailə planlaması düzgün aparılmalıdır. Həkim bildirir ki, son vaxtlar uşaqların ana südü ilə deyil, daha çox süni qidalarla qidalanması da
bu məsələyə öz təsirini göstərir. Ana südündə passiv immunitet vardır. İlk aylarda peyvəndlənənə qədər təbii ki, ölümcül xəstəlikdən qoruya bilir. Ona görə immunitet baxımından ana südü ilə bəslənən uşaqların süni qida ilə bəslənən uşaqlara nisbətən immuniteti daha yüksək olur. Amma o demək deyil ki, süni qida ilə qidalanan uşaqlar daha çox ölür. Bu çox yanlış bir mesaj olar. Odur ki, əgər anada hipoqalaktiya problemi varsa, biz məcburuqsa körpəni süni qida ilə qidalandırır. Həkim onu da qeyd etdi ki, körpələrdə ölüm ehtimalına adətən daha çox qohum evliliklərində rast gəlinir. Gülçin Aslanlı, Elvin Muradov, Məleyin Qılablı, ATV Xəbər. Bu günlərdə istədiyinizi əldə etmənin bir çox yolu var. Məsələn, göz rənginizi dəyişmək istəyirsinizsə, artıq onu da etmək mümkündür. Nə qədər qəribə səslənsə də, hal-hazırda insanlar arasında populyarlaşan estetik əməliyyatlardan biri sayılır. Nəticəsi göz oxşayan olsa da, ekspertlər bu gözəllik trendinin fəsadlar yaradacağını deyirlər. Bəs bu əməliyyat zamanı risk nədən ibarətdir? Birlikdə izləyək. Son zamanlar insanlar arasında göz rəngini dəyişdirmə əməliyyatı dəb halını alıb. Sosial mediada da səs-küy yaradan bu prosedur əslində infeksiya və anadan gəlmə xəstəliklər üçün nəzərdə tutulub. Ancaq indi heç bir problem olmayan xanımlar da sadəcə göz rəngini dəyişmək üçün belə bir ağır əməliyyata girməyə hazırdır. Keratopigmentasiya adlandırılan bu prosedurla bağlı mütəxəssis oftalmoloqlar deyir ki, normal gözə bu cür geri dönüşü olmayan cərrahi müdaxilələr qarşısı alınmayan risklərə səbəb ola bilər. Dünyanın müxtəlif ölkələrində boynuz qişanın müxtəlif seqmentlərindən daxil olmaqla, yəni boynuz qişa gözünüzün ön hissəsidir və bunun əsas böyük bir möhkəmlik verən stroması var və həmin stromaya müxtəlif yəni bucaqlardan daxil olaraq optik zona, mərkəzi zona saxlanmaq şərti ilə rənglər vurulur və boynuz qişa boyanır, yəni gözün rəngi dəyişilir. Bu əməliyyatlar ümumiyyətcə baş verən hər hansı bir toksik dəyişikliklər və yaxud da iltihabi xəstəliklər, yəni görmə itiliyinin tamamilə itməsinə gətirib çıxarır. Amerika Birləşmiş Ştatlarında və Avropanın bir sıra ölkələrində belə bir əməliyyatın həyata keçirilməsi qadağan edilib. Çünki bu, dünya oftalmologiyasında qəbul olunmayan, hətta kifayət qədər elmi dəlili olmayan bir prosedur hesab edilir. Buna görə də mütəxəssislər göz rəngini dəyişmək istəyənlərə sadəcə rəngli kosmetik protez kontakt linzalardan istifadə etməyi tövsiyə edir. Bu proseduru edən insan artıq yeni bir görünüşə sahib olur. Bəs belə olan halda həmin şəxsin şəxsiyyət vəsiqəsində və digər sənədlərində hər hansı bir problem yarana bilərmi? Bu sualla Daxili İşlər Nazirliyinə müraciət etdik. Nazirliyin mətbuat xidmətinin bölmə rəisi Nurlan Əliyev bildirdi ki, biometrik şəxsiyyət vəsiqəsinin göstəricilərinə əsasən şəxsin üz quruluşunun və yaxud göz rənginin dəyişdirilməsi onun kimliyini müəyyən etməkdə maneə yaratmır. Fatimə Salmanova, Sənan Kərimli, Məleyin Qılablı, ATV Xəbər. Səksəndən çox deputat Fransa prezidenti Emmanuel Macronun vəzifəsindən uzaqlaşdırılmasını tələb edən qətnaməni imzalayıb, sənədi Yeni Xalq Cəbhəsi blokunun 81 deputatının imzaladığı bildirilir. Qətnamənin imzalanmasına səbəb Macronun blokun nümayəndəsini ölkənin baş naziri postuna təyin etməkdən imtina etməsi olub. Məlumata görə prezidentin impeachment barədə qətnamə layihəsi Fransa Konstitusiyasının 68-ci maddəsinə uyğun olaraq hazırlanıb. Fransa prezidentinin istefası tələb olunduğu bir vaxtda Macron ölkəyə yeni baş nazir təyin edib. Bu barədə Frans 24 məlumat yayıb bildirilib ki, bundan sonra Michel Barnier Fransanın baş naziri vəzifəsini icra edəcək. O daha əvvəl Fransanın xarici işlər naziri olub. Rusiya silahlı qüvvələri vəziyyəti sabitləşdirib və düşməni sərhəd ərazilərindən sıxışdırıb çıxarmağa başlayıb. Bunu Rusiya prezidenti Vladimir Putin Vladivostok İqtisadi Forumunun plenar iclasında çıxışında deyib. Onun sözlərinə görə xüsusi əməliyyat zonasında Rusiya hücumunun qarşısını almaq üçün heç bir fəaliyyət aparılmır. Putin qeyd edir ki, Donbasın azad edilməsi Rusiya üçün əsas prioritetdir. Rusiya prezidenti Ukrayna silahlı qüvvələrinin Kursk atom elektrik stansiyasına endirdiyi zərbələri çox təhlükəli terror
hücumlar adlandırıb və Kiyevə Rusiyanın əks cavabının nəticələrini təsəvvür etməyi təklif edib. Putin bildirib ki, Rusiya Ukrayna ilə bağlı danışıqlardan heç vaxt imtina etməyib. Onun sözlərinə görə bu danışıqlar ancaq İstanbulda hazırlanan sənədlər əsasında aparıla bilər. Rusiya lideri Kiyevlə danışıqlarda mümkün vasitəçilər barədə suala cavab olaraq Çin, Braziliya və Hindistanın adını çəkib, o bu ölkələrdən olan həmkarları ilə daim təmasda olduğunu bildirib. Türkiyə Milli İstihbarat Təşkilatı Suriyanın Kamışlı bölgəsində yeni əməliyyat keçirib. Bildirilir ki, keçirilən əməliyyat nəticəsində PKK, YPG terror təşkilatlarının rəhbərlərindən biri olan Metin Dinç öldürülüb. Kod adı Dijivar Tekoşin olan Dinçin Türkiyə hüquq mühafizə orqanlarına qarşı terror aktlarının təşkilində iştirak etdiyi bildirilir. Türkiyə Milli Müdafiə Nazirliyinin açıqlamasına görə Türkiyə Silahlı Qüvvələri son həftə ərzində həyata keçirilən əməliyyatlar zamanı İraq və Suriyanın şimalı da daxil olmaqla ümumilikdə 40 terrorçunu zərərsizləşdirib. Türkiyənin Antalya şəhərində ölkənin ilk Aviasa Kosmos və Texnologiya Festivalı Texnofestin Aralıq Dənizi Texnologiyaları yarışmalarının final mərhələsi başlayıb. Bu ilki yarışlara 1 milyon 650 min iştirakçı müraciət edib ki, bu da Texnofestdə rekord göstəricidir. Antalyanın Anfaş Beynəlxalq Sərgi və Kongres Mərkəzinin ev sahibliyi ilə baş tutan tədbirdə 25 sahə üzrə texnologiya yarışları təşkil olunub. 4 gün davam edəcək müsabiqə 49 əsas və 127 alt kateqoriya üzrə keçirilir. Süni intellekt və kommunikasiyalardan, eyni zamanda bio və kənd təsərrüfatı texnikalarına qədər müxtəlif sahələr üzrə aparılan yarışların final mərhələsində 1270 komanda ilə 6514 iştirakçı mübarizə aparır. İştirakçılar eyni zamanda Türkiyənin ən böyük texnologiya şirkətinin təşkil etdiyi təlim və seminarlarda iştirak edəcək, müxtəlif texnologiya sahələri üzrə mütəxəssislərlə görüşəcəklər. Formula 1 Azərbaycan Qran Prisinə görə bəzi əsas yollar bağlanacaq. Bakir şəhər halqası əməliyyat şirkətindən bildirilib ki, yarış zolağının qeyd olunan giriş və çıxış hissələri müəyyən saatlarda nəqliyyatın hərəkəti üçün açıq olacaq. Sentyabrın 9-u, 10-u, 11-i səhər saat 7:00-dan 9:00-dək, eyni zamanda axşam saat 18:00-dan 20:00-dək paytaxtda hərəkətin intensiv olduğu bəzi yollar açıq olacaq. Həmin yollar Salyan şosesindən Neftçilər prospekti istiqamətində, eyni zamanda Az Neft dairəsi istiqamətində. Mixail Lermontov küçəsindən BMT-nin 50-li küçəsi və İstiqlaliyyət küçəsi istiqamətində, eyni zamanda İstiqlaliyyət küçəsindən Azərbaycan prospekti istiqamətində. Neftçilər prospektindən Port Baku Mall, Crescent Mall və eyni zamanda Bakı Dəniz Limanı istiqamətində. Səməd Vurğun küçəsindən Üzeyir Hacıbəyli küçəsi və Bülbül prospekti istiqamətində, Bülbül prospektindən Xəqani küçəsi və Neftçilər prospekti istiqamətində, eyni zamanda Nizami və Puşkin küçələrinin kəsişməsindən Xəqani küçəsi istiqamətində avtomobillərin rahat şəkildə hərəkəti mümkün olacaq. Yarış başlamazdan bir gün əvvəl, yəni sentyabrın 12-sində bu yollar səhər saat 7-dən 9-a dək, axşam isə saat 8-dən 10-a dək açıq olacaq. Qeyd olunan yollar yalnız tranzit koridoru kimi istifadə ediləcək. Həmçinin fövqəladə hallar istisna olmaqla tranzit dəhlizləri açıq olduğu zaman nəqliyyat vasitələrinin parklanması, sərnişinin minmə və enməsi qadağandır. Bundan başqa, həmin yollarda ağır tonnajlı yük maşınlarını və ictimai nəqliyyatın hərəkəti istisna edilir. Bu yollarda sürət həddi saatda 50 km müəyyən edilib. Yollardakı nəqliyyatın hərəkətini Bakı şəhər halqası aidiyyatı güc strukturları ilə birgə tənzimləyəcək. Qeyd edək ki, Azərbaycan Qran Prisi sentyabrın 13-15 aralığında təşkil olunacaq. Ağcəl Əsgərli, Rahil Bəhruzadə, ATV Xəbər. Söyüd gülü, aleandır və ya zəqqum kolu. Bu adlarla tanınan bitkiyə paytaxt Bakı və digər rayonların küçələrində sıx-sıx rast gəlinir. Hətta bəziləri bu bitkinin çiçəklərinə və budaqlarına əl vurmaq çox təhlükəlidir deyirlər. Görünüşü ilə parkları bəziyən bu bitki təhlükəlidirsə, onda niyə daha çox əkilir? Daha ətraflı növbəti sujetdə. Aleandır gülü paytaxtın küçə və parklarını gözəl görünüşü ilə bəziyir. Hətta bu gülün son günlər daha çox əkildiyinin şahidi oluruq. Amma insanlar arasında fərqli fikirdə olanlar da var. Bəzi insanlar bu gülə toxunmağa ehtiyat edir.
Bəzi insanlar isə hətta evlərində gül qabına qoyurlar. Bunun budaqları zəhərlidir. Mən bunu Meşlağada da eşitmişəm, Fatməyədə də eşitmişəm, nənəm rəhmətli də deyib. Toxunuram da, qırıram da, evə də aparıb qoyuram. Ziyanlığını eşitməmişəm. Mərkəzi Nəbatət Bağının qida və dərman bitkilərinin biokimyası laboratoriyasının müdiri Həsən Babayev deyir ki, bitkinin dekorativ yaşıllaşdırmada geniş istifadəsi küləyə və istiyə davamlı olmasıdır. Bundan başqa uzun müddət çiçəkləməsi onun bəzək bağçılığında istifadəsini önə çəkir. Bitkinin insan orqanizminə ziyanlı olub-olmamasına gəlincə, aşı maddələrdir, taninlərdir, alkaloidlərdir, ondan sonra və digər o üzü birləşmələr vardır ki, bunların miqdarı çoxdur. İstəsəniz bunu qıranda, onu ki, həzm orqanlarına, dilə, ağza dəyəndə o acılıq, güclü acılıq hiss olunur. İndiyə qədər heç bir yerdə, nə Azərbaycanda, nə Elektrikamızdan kənarda bir ölüm hadisəsi qeydə alınmıyıq. Biz indi biokimyasıyıq da, onu əzirik, suyunu çıxardırıq, oradakı maddələri ayırırıq bir-birindən, qoxluyuruq və s. Burada heç bir ciddi elə bir problem alınmıyıq. Həsən Babayev həmçinin bildirdi ki, dünyanın bir çox ölkələrində, Yunanıstanda, Türkiyədə, parklarda və küçələrdə bu güllər geniş ərazini əhatə edir. Abşeron iqliminə uyğun gəldiyindən, bu gülün ölkəmizdə əkilməsinin heç bir təhlükəsi yoxdur. Elşad Bayramoğlu, Seymur Səmədov, Sərdar Əliskəndərli, ATV Xəbər. Meyvələrin şahı olan nar Azərbaycanın bir çox bölgələrində yetişdirilsə də, Göyçay narı öz dadı ilə xüsusilə seçilir. Burada nar yığımına bir ay vaxt qalsa da fermerlər məhsuldarlığın az olacağını artıq indidən əmindilər. Səbəb isə qeyri-sabit keçən havanın nar bağlarına da təsir etməsidir. Bölgə müxbirimiz nar bağlarında olub, fermerlərin problemləri ilə yaxından tanış olub. Göyçayda kənd təsərrüfatında narçılığın böyük rolu var. Sakinlərin payızda yeganə gəlir sahəsi olan narın yığımına təxminən bir ay vaxt qalıb. Nar bağları daha çox rayonun əsasən Bığır, Hacalı kənd, Qarabaqqal, Ləkçılpaq, Qaraxıdır, Alxasafa, Aşağı Qaraməryəm kəndlərində salınıb. Narın 65 növü olsa da burada əsasən Gülövşə, Balamürsəl, Şirin nar və rəs növləri əkilib becərilir. Fermerlər deyir ki, meyvənin çiçəkləmə dövründə havanın qeyri-sabit keçməsi nar bağlarına ciddi ziyan vurub. Aprel ayında güclü yağışlar həftələrlə yağdı, soyuğa düşdü çiçək vaxtı. Ona görə də bax, bunların hərisi bir nar olmalı idi. Ona görə də bunlar tuta bilmədi. Bu əlimdə gördüyünüz nar sarı sürmə deyirlər el arasında. Bunun dərmanı yoxdur. Bu hava ilə əlaqədardır. Mövcud vəziyyət məhsuldarlığa da mənfi təsirini göstərəcək. Keçən il bir ağac təxminən 50 kiloqrama dək bar vermişdisə, bu il bu rəqəm 15 kiloqram ətrafında olacaq. Yağışlar çox olduğundan soğuq oldu. Narlar yanı tutmadılar. Hamısı bir də belə xırdınlar olub. Xırdadır, məhsul bir il çox xırdadır. Ən çox gülövşə nar sortudur sortumuz. Keçən illərin götürmüşdüm, arıza bir 8 tona yaxın mal götürmüşdüm. Bir illərin ton yarım, 2 tona agrotexniki qulluğumuzu eləyirik, dərmanımızı vururuz, lazım olan qulluqlar hamısı olunur, nəticə lazımdır. Daxili bazarı satırıq. Gəlib özləri alırlar, həyətdən gəlib alırlar. Keçən mən bu bağdan 4 tonlar yemişəm, bir iş ton yarım gözlənilmişəm. Baxmayaraq ki, mən bütün agrotexniki qaydalar eləmişəm, kövrəsini vermişik, dərmanlamışıq. Bundan əlavə, tutan narlarda sarı çürmə deyilən bir şey var el arasında. Narlar deməli çürüyür. Onun heç dərmanı yoxdur. Bir səfər meyvə şişib, içi dolmur. Ümumiyyətlə kənd təsərrüfatı belə aqrar sahibi belə bir sahədir. Hava amilindən sırf asılıdır. Sırf hava amilindən asılıdır. O da gəldi, əvvəli elə başladı. Nar çiçəklənmə dövrü tutmadı. Bir gün sonra da ona heç nə demək olmaz. O üstündə olanı da saxlamaq üçün keyfiyyətli dərmanlar lazımdır. Yaxşı mütəxəssis qulluğu lazımdır. Narın satış qiymətinə gəlincə fermer deyir ki, bu məhsulun keyfiyyətinə görə dəyişir. Ötən il narın 1 kiloqramının topdan satış qiyməti 1-2 manat arasında dəyişib. Hazır məhsulun bir qismi yerli bazarda satışa çıxarılacaq. Əsas hissəsi isə Rusiya və digər ölkələrə ixrac ediləcək. Qeyd edək ki, hazırda rayon ərazisində 3384 hektar nar bağı salınıb. Yeni salınmış intensiv nar bağlarına dövlət dəstəyi olaraq 3000 manat bir dəfəlik subsidiya verilir. Növbəti 3 il isə bu subsidiya 730 manat təşkil edir. Səadət Ayaz qızı Samir Cəbiyev, Sənan Bəhrəmli, ATV Xəbər, Göyçay. Paris 2024 yay Paralimpiya oyunlarında bütün rəqiblərini üstələyərək qızıl medal qazanan parataekvandoçumuz İmaməddin Xəlilov doğma şəhəri Gəncəyə qayıdıb. Parataekvandoçu böyük coşqu ilə qarşılanıb. İdmançını yaxınları və idman ictimaiyyətinin nümayəndələri qarşılayıblar. Onun əldə etdiyi uğuru Azərbaycanın idmanı üçün böyük nailiyyət olduğu bildirilib. İdmançı özü isə bu nailiyyəti qazanmaq üçün uzun illər əziyyət çəkdiyini, Fransada zəhmətinin bəhrəsini gördüyünü bildirərək
Üzərində əziyyət olan hər kəsə təşəkkür edib. 70 kilogram çəki dərəcəsində bütün rəqiblərini qabaqlayan İmaməddin həm də Azərbaycan tarixində Paratayikvando üzrə ilk qızıl medalı ölkəmizə qazandırıb, o qızıl medalı şəhidlərə həsr etdiyini deyib. Gənclərimizə 8 ildən sonra qızıl medalla qayıtdım. Azərbaycan Paris 2024-də qızıl medal qazanan ilk adam oldum. Eyni zamanda Azərbaycan Paratayikvando-da ilk dəfə Paralimpiya çempionu oldum. Özümlə qürur duyuram. Paratayikvandoçumuzu biz də ürəkdən təbrik edirik və bugünlük sizinlə sağollaşırıq. Sağlıqla qalın.